Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərimin ve gəlini Canananın ötən gün məhkəməsi keçirilib. Proses zamanı Kərimin uşaqlarının qəyyumluğunu almaq üçün xanımını məhkəməyə verdiyi öyrənilib. Bu haqda axşam aza açıqlama verən Canana bildirib ki, Kərim övladlarını onun əlindən almaq istəyir. Boşanma rəsmiləşəcəkdi, amma qəyyumluq davası açılıb. Ona görə də proses uzanır. Məhkəmədən ağlaya-ağlaya çıxmışam. Uşaqlarım evsiz qalıb, buna baxılmır. Qeyd edək ki, Kərim və Canananın 3 övladı var. Canana həyat yoldaşının uşaqlara heç bir maddi dəstək göstərmədiyini deyib.